Hər vaxtınız xeyir olsun, əziz və dəyərli izləyicilərimiz. Saatlar 3 tamı göstərirsə, bu deməkdir ki, Gümrə Həyatı izləməyin vaxtıdır. Bugün sözsüz ki, dəyərli əkscinslərim ekrana yaxın yerləşməsini xahiş edəcəm. Çünki proqramımız hər həftənin 3-cü günü olduğu kimi, bugün də məhz elə bəylərimizə məxsus olacaq ki, yalnız bəylər deyil, bütünlükdə ekran qarşısına 7-77 hər kəsi yaxın yerləşməsini xahiş edəcəm. Çünki hər zaman olduğu kimi, bugün də maariflənəcəyik birlikdə və 3-cü günün dəyişilməz mütəxəssisi bizim yanımızda olacaq. Sözsüz ki, bir neçə saniyədən sonra onun böyük məmələ təqdim edəcəm. Qeyd edelim ki, artıq 3 gündür ki, hər birimiz demək olar ki, nə normal yata bilirik, nə normal istirahat edə bilirik. Hər birimizin fikri məhz elə qardaş ölkə Türkiyədədir və sözsüz ki, mən statistikanı qeyd edəcəm. Hansı ki, artıq sizlər də düşünən bilməyənlər yoxdur, məlumatı olmayanlar yoxdur ki, təbii fəlakət zəlzələ nəticəsində hələ də dağıntılar altında qalan kifayət qədər insanlar var ki, həmin o insanlara Allahdan rəhmət diləyirik. Sözsüz ki, onların yaxınlarına səbir diləyirik. Həqiqətən də elə bir situasiyadır ki, insanlar ifadə eləməyə söz tapmır həqiqətən də bu mövzuyla bağlı. Hələ körpə uşaqlar düşünürəm ki, hər birimizin həssas yeridir. Körpə uşaqların dağıntılar altından sağ qaldığı və yaxud da ailələri ilə birlikdə ölü tapılmaları hər birimizin ürəyini dağlayır və qeyd eləmək istəyirəm ki, son statistikalar heç də ürək açan deyil. Həyatını itirənlərin sayı çox təəssüf olsun ki, son dəqiqənin xəbərini qeyd eləmək istəyirəm ki, 7.4, 7.7 bal gücündə zəlzələnin itkiləri haqqında son statistik rəqəmləri qeyd edelim ki, 8574 nəfər həyatını itirib, yaralananların sayı 49133 nəfər və dağılan binaların sayı isə son statistik rəqəmlər göstərir ki, 5775 bina dağıntılar altında qalıb. Sözsüz ki, onlara Allahdan səbir diləyirik, yaxınlarına başsağlığı diləyirik və səbir diləyirik bir məna olaraq. Məlik olanlara isə Allahdan rəhmət diləyirik, sözsüz ki, nur içində yatsınlar. Mən hər zaman qeyd eləmişəm, dünən də efirimizdə mütəmadi qeyd elədik, istər mən, istər digər həmkarlarım olsun, yəni MTV Azərbaycan və yaxud da digər televiziya kanallarının əməkdaşları, həmkarlarımız hər zaman istər televiziya əməkdaşları olaraq, istər teleaparıcı olaraq, vətəndaş olaraq, azərbaycanlı olaraq və MTV Azərbaycan kanalının da qeyd edeyim ki, 20.000 manat büdcə yatırım eləyib, yəni yardım kampaniyalarını MTV Azərbaycan bizim doğma kanalımız da qoşulub ki, tam olaraq 20.000 manat məbləğində İANA-yı göndərib ki, bu da sözsüz ki, alqışa layiq hərəkətdir. Hər zaman olduğu kimi bugün də biz qardaş ölkə Türkiyənin yanındayıq, istər maddi, istər mənəvi olaraq hər birimiz hər zaman əlimizdən gəldiyi qədər yardımlar eləməyə səfərbər olacağıq. Qeyd elədiyim kimi, bugünkü mövzumuz və qonağımız çox maraqlı, hər zaman olduğu kimi 3-cü günümüzün dəyişilməz, belə deyək də, çox maraqlı bir mövzu olacaq ki, mən istəyirəm qısa bir fasiləmizə keçid alaraq, fasiləmizdə qonağımızın təqdimat çarxını izləyək, daha sonra isə mövzumuzu da sizlərə məlumat verəcəm. Bəylərimiz ekrana yaxın əyləşsin və yaxud da xanımlar bizi izləyirlərsə, siz də bəylərinizi deyin, ekrana daha yaxın əyləşsin, yaxın 45 dəqiqə ərzində sizlərə məlumatlandıracaq, tanıtım çarxımızdan dərhal sonra qaldığımız yerdən davam edəcəyik. Mirzə Cəfər Quliyev Azərbaycan Tibb Universitetinin müalicə profilaktika fakültəsində ali təhsil almışdı. İlk iş təcrübəsini Respublika Dəri Zöhrəvi dispanserində qazanmışdı. Daha sonra isə 14 saylı poliklinikada, 10 saylı Birləşmiş Şəhər Xəstəxanasında dermatovenerolog, androloq kimi fəaliyyət göstərmişdi. Bilik və bacarıqlarını artırmaq məqsədi ilə xarici və yerli mütəxəssislər tərəfindən təşkil olunmuş beynəlxalq elmi praktik konfranslarda və tədbirlərdə məruzəçi dinləyici qismində iştirak etmişdi. O cümlədən bir çox təkmilləşmə kurslarını da müvəffəqiyyətlə bitirmişdi. Göstərdiyi tibbi xidmətlərə görə dəfələrlə mükafat və təltiflərə layiq görülmüşdü. Avropa Androloqlar Cəmiyyətinin üzvüdür. 30 il iş təcrübəsinə sahib olan həkim, androloq dermatovenerolog Mirzə Cəfər Quliyev 26 və 34 saylı şəhər xəstəxanalarında baş həkim vəzifələrində çalışmışdı. Əsas fəaliyyət istiqamətləri dermatovenerologiya, urologiya və andrologiya endokrinologiya olmaqla müxtəlif növ dəri zöhrəvi xəstəlikləri, kişi anatomiyası və fiziologiyası, kişi cinsi sfera xəstəlikləri kimi sahələri əhatə edir. O cümlədən günümüzdə geniş rüsxət almış kişi cinsi infeksiyaları, bu zəmində yaranan sonsuzluq və digər patologiyaların müayinə müalicəsini çağdaş tibbin təqdim etdiyi ən müasir cihazlar vasitəsilə aparır. Həkim androloq dermatovenerolog Mirzə Cəfər Quliyev hal-hazırda fəaliyyətini 2005-ci ildə təsis etdiyi Andromed Tibb Mərkəzində davam etdirir. Andromed Tibb Mərkəzi iki filial, Mərdəkan və Bakıxanov qəsəbələrində olmaqla müasir tibbi cihazlarla təmin edilmişdi. Dəqiq laborator, ultrasəs, rengin müayinələri, o cümlədən ginekoloq, endokrinoloq, kardioloq, androloq, lor, terapevt, pediatr, gastroenteroloq və oftalmoloq həkimləri ilə pasiyentlərə yüksək səviyyəli tibbi xidmətlər göstərməkdədir. Təqdimə
Programa çarxımızdan dərhal sonra qaldığımız yerdən davam edirik. Dəyərli izləyəcəyiniz, bugünkü proqramı sözsüz ki, bir mənalı olaraq prostat vəzi xəstəlikləri və onların iltihabi xəstəlikləri, eləcə də bəylərin reproduktiv orqanlarında yaranan patoloji vəziyyətlər, onların həlli yollarından danışacağıq. Qeyd edelim ki, prostat xəstəlikləri, hansı ki prostatit xəstəliklərindən də danışacağıq. Bir mənalı olaraq, hansı ki bu xəstəlik daha çox orta yaşlı kişilərdə rast gəlmələ ciddi fəsadlar yarada bilər və yaranması səbəb ola bilər bir mənalı olaraq, hansı ki həmçinin bütün növ cinsi zəifliklərin yaranmasında prostat vəzinin fəsadlarının da çox rolu, böyük rolu var. Bu haqda Azərbaycanın həqiqətən də mənə və bir çoxlarına, yüzlərlə, minlərlə, hətta deyərdim 100 minlərlə insanlara görə Azərbaycanın bir nömrəli mütəxəssisi, androloji sahədə artıq öz sözünü deməyi bacarmış və möhrünü də vurmuş Andromed Tibb Mərkəzinin təsisçi rəhbəri, eləcə də baş həkimi, androloq, dermatovenoloq bizim dəyərlimiz, eyni zamanda dəyərli dostumuz, ailə dostumuz Mirzə doktor Cəfər Qulyev studiyamızın qonağıdır. Xoş gəlmisiniz doktor. Çox sağ olun. Hər vaxtınız xeyir olsun. Doktor, bu stresslər sözsüz ki, bizə də təsir eləyir də. Orada biz qardaş ölkədə olan həmin o problemlər bizə də, sözsüz bəylərə də təsir eləyir. Sizin də əgər o sözləriniz varsa, fikirləriniz varsa, buyurun, daha sonra keçə bilərsiniz. Bəli, Gülnar xanım, bu həqiqətən də çox ağır bir, acınacaqlı bir haldır. Biz nə edə bilərik? Bizim gücümüz ancaq buna çata bilər ki. Bəli. Ölənlərə rəhmət diləyək, qalanlara can sağlığı, yaralılara inşallah Allah özü kömək olsun, tezliyinə sağalsınlar. Yəni, dərd böyük dərddir, ancaq ki, əlimizdən nə gəlirsə eləyə biliriksə eləmişik. Eynən. Mən onu da qeyd eləmək istəyirəm ki, sosial şəbəkələrdə, yəqin siz özünüzlə rastlaşdınız, mən özümdə dünündən etibarən görürəm ki, sosial şəbəkələrdə, eləcə də bizim özümüzdə bacardığımız qədər evlərimizdən də müəyyən geyimlər və yaxud da yorğanlar daşıyan kim, ədyallar daşıyanlar kim, yəni tırlarla artıq Türkiyəyə yola salındı həmin o tırlar və inşallah ki də sahiblərinə vaxtında lazımi formada çatacağını düşünürük, ümid edirik sözsüz bir mənalı. Bayaq qeyd etdiyim kimi, xatırlayıram ki, ümumiyyətlə, yəni istər keçdiyimiz illərdə Azərbaycanda olan müəyyən hadisələr və yaxud da dünyada olan müəyyən hadisələr bizim də orqanizmimizə təsir göstərir. Yəni, bu da stres faktorudur da, düzdürmü? Və stresin yaradığı fəsadlar da çoxdur. Mən deyim sizə, demək olar ki, hər bir Azərbaycanlının demək olar ki, 90%-nin qohumayı, əqrəbəsi, tanışı, bilişi, qonşu ölkədədir. Yəni, bu bəd xəbəri işidəndə ola bilməz ki, kimsə stresə düşməsin. Kimsə stres keçirtməsin, şəxsən mənim öz qızım, öz birisi tələbədir. Yəni, bilirsiniz, hamıya bu pis təsir eləyir. Həmçinin, bilirsiniz, bizim dar günümüzdə arxamızda duran bir ölkədə baş verən bu problem, demək olar ki, bizim öz problemimizdir, nə gizlədim. Ona görə həm belə, həm elə, hara fırlatsan yenə biz bu stresi keçirdirik. Çünki niyə? Bu fəlakətin özü elə bir fəlakətdir ki, bunun heç kim ondan sığortalanmıyor. Düzdür. Yəni, heç kim deyilməz, o burada da ola bilər, orada da ola bilər və s. Sadəcə olaraq əlimizdən gələnin nə gəlirsə, gücümüz nəyə çatırsa, biz onu eləməliyik ki, bu günləri qonşu ölkənin olan problemlərə necə olsa, bir zərrə qədər də olsa köməyimiz dəysin. İnşallah ki, də dəyir. Mən açığını deyim sizə, bir həkim kimi çox istəyərdim, gedim orada köməklik göstərim. Sadəcə olaraq yolun bağlıdır deyə çıxa bilmirəm Azərbaycanda. Var, kifayət qədər həkimlərimiz də var, Fövqəladə Hallar Nazirliyinin əməkdaşları da var ki, elə hər birimiz demək olar ki, səfərbər olmuş, jurnalistlərimiz, müxbirlərimiz də orada kifayət qədər çoxdur. Əslində, biz dünən proqramımızı ərsəyə gətirən nefroloqumuz Rəşid doktorla proqramlar, yəni yaxın, belə deyək, saat yarım ərzində danışdıq. Efirə kifayət qədər çox zənglər gəldi, hansı ki, bəylərin zənglərində mən özüm də dünən efirdə dedim ki, sabah siz zəng edin efirə. İndi həmin o izləyəcəyiniz üzmü tutub qeyd eləmək istəyirəm ki, qaynar xəttimiz sizlərin xidmətinizdədir və yaxın dəqiqələr ərzində siz də əlaqə saxlaya bilərsiniz. 012-404-84-73 nömrəsi istənilən androloji xəstəliklərlə bağlı rahatlıqla bu fürsəti yararlanıb dəyərləndirə bilərsiniz. Deməli, sualların böyük əksəriyyəti idrar zamanı, CD ifrazı zamanı göynəmələrlə bağlı idi və daha çox yaşı 50-60-70-li yaşlarında bəylər idi. Nefroloqumuz Rəşid doktor dedi ki, yəni bu mənim sahəm deyil, bu böyrək xəstəliyi deyil. Yəni, insanlar düşünürlər ki, əgər CD-də hər hansısa qanlı ifrazat varsa, hər hansısa bir göynəmə, yandırma varsa, bu bir mənalı böyrək xəstəliyidir. Amma bu elə deyil, bu androloji xəstəliyidir, bu prostat problemindən xəbər verə bilər, düzdürmü? Gülnar xanım, bu təkcə prostat problemi olmur. Yəni, burada bir çox xəstəliklərin problemi ola bilər. Çünki adi cinsi yolundan keçən xəstəliklərdən əmələ gələn fəsadların özündə də yandırma, göynəmə, ifrazatın axması, CD-yə getməmişdən əvvəl yandırma, göynəmə,
ağrı, sidiyə gedəndən sonra yandırma, göynəmə, ağrı. Yəni, bunlar hamısı orqanların funksiyalarının simptomlarıdır. Doktor çox düzgün söyləyib. Yəni, böyrəkdə belə şeylər olmur. Bu böyrəkdən sonra gələn orqanlardır. Yəni, burada sidik kanalıdır, burada sidik kisəsidir, burada sidik yollarıdır və s. Yəni, ona görə prostat vəzidir və s. Biziz, bəzən, bugün mən bura gəlməmişdən qabaq, məsələn, xəstələrim olub, girib cinsi zəiflikdən danışır və deyir ki, mənim bir dənə prostatımı yoxla, doktor, mənə malca yazdı. Deyirəm ki, cinsi zəiflikdə prostat vəzinin heç bir rolu yoxdur. Deyir, necə yəni, bəs hamı belə deyir? Deyir, amma hamı deyir, özü üçün deyir. Əslində, cinsi zəiflikdə prostat vəzinin nə rolu ola bilər? Prostat vəzi orada iştirak eləmir. Eləyir 3%. Əsas cinsi zəifliyi verən xayalardır, xayaların funksiyasının pozuntusudur. Bunların da əsas problemi nədən irəli gəlir? Həmin dediyimiz cinsi infeksiyalardan keçən... Dur, hər yaşı, belə deyək də, 40-ı, 50-ni keçmiş insana cinsi zəiflik olmalıdırmı? Yəni, insanların doğru bilinən yanlış yoxdur. Xeyr, xeyr. Əgər insan normal profilaktik yoxlanmalardan vaxtı-vaxtında keçərsə və vaxtı-vaxtında öz, necə deyərlər, orqanizmini qoruyarsa, onun cinsi zəifliyi heç vaxt ola bilməz. Hətta stres keçirdən insanlarda ki, cinsi zəiflik əmələ gəlir, əgər həmin o stres zamanı həkimə müraciət eləsə, düzgün müalicə alsa, heç bir cinsi zəifliyi ola bilməz. Bizdə elə deyil, bizdə belə deyil. Stresi keçirdi, biraz halı dəyişdi, biraz oyan buyan, bir ay keçdi. Gördü, yavaş-yavaş cinsi zəiflik əmələ gəlir. Fikirləşir ki, əşi, bu dəfə belə oldu, gələn dəfə yaxşı ola, bu dəfə elə, bir dəfə belə. Artıq 6 ay keçdi. 6 ayın müddətində demək, bunda artıq hormonal disbalans əmələ gəldi. Yəni, testosteron, estradiol mübadiləsi pozuldu. İnsulin dirənci oradan getdi kəllə çarxa. Axı, özü bir samsı stres fonunda, məsələn, insulinin yuxarı qalxıb aşağı düşməyinin əsas səbəblərindən biri insulindir. Görürsünüz, deyir, filan kəs qoxdu, şəkər tutdu. Eşitmişəm, çox eşitmişəm. Necə olur? Həmin bu hadisədir ki, stres fonunda insulin səviyyəsinin aşağı düşməsindən əmələ gəlir birinci tip şəkər. Yəni, bilsiniz, burada hər bir funksiyalar biri-birinlə əlaqəli olduğuna görə xəstə əgər prostat vəzi düşünüb, düzgün androloqa müraciət edirsə, o keçməlidir androloji ultrasəs müayinəsindən. Hansı ki, onda Azərbaycanda demək olar ki, tək-tük yerlər edilir. Yoxdur, bəli, onun bir nömrəli... İnsanlar gəlişdirilər ki, bir başa xəyal müayinə olmalı. Bəli, onun bir nömrəli mütəxəssisi bizdədir, yəni həqiqətən də söhbət... İstər mütəxəssis, istər aparat. Bəli, istər... Biziz burada aparatdan çox o aparatın qarşısında oturan mütəxəssisdən söhbət gedir. Çünki aparatın qarşısında oturan mütəxəssis əgər androloji müayinəni düzgün edirsə, demək sənin diaqnozun dünyanın hər yerində təsdiq olunur. Bugün biri gəlmişdi, məsələn, hələ acıq elədi də getdi. Ultrasəs müayinəsindən keçib gəlib, baxıram prostat vəzi, bir profildən baxıb, ölçüləri yazıb, hər bir şey. Deyirəm, problemin nədir? Deyir, prostatdan şikayətim var. Niyədir də, şikayətin nədir? Deyir, 7 dəfə gecələr sidiyə dururam. Deyirəm, sənin prostatıva kim baxıbsa, getdiyinə çox sağ olsun. Sən tam sağlamsan prostat cəhətdən. Bir aşağı, nə danışırsınız, ay doktor, mən partlayıram, deyirəm, partlayırsan, sənin ultrasəs mayının səhvdir. Bilsiniz, bəzən insanlara belə deyəndə, elə bilirlər ki, biz nəyisə başqa şeyi nəzərdə tuturuq. Amma əslində elə deyil. Sadəcə olaraq, androloji ultrasəs mayınəsi ibarətdir, qaraciyər ödmədə altı vəz, dalaq, böyrəklər, böyrək üstü vəz, sidik kisəsi, toxum kisəsi, prostat vəzi, xayalar və xayaların dopleri. Sual yarana bilər. Bu, androloji müayinədir. Sual yarana bilər ki, indi bizdə var axı o şeylər. Məsələn, qadınlarda ginekoloji orqanı deyirik ki, tiroid vəzi yoxlanılmalıdır, o yox. Deyirlər ki, onunla nə əlaqəsi, nə dəxli vardır, soruşurlar. Burada da yarana bilər ki, məsələn, cinsi funksiyanın pozulması və ya prostat problemi, onda biz qara cəmizi nə yoxluyuruq? Onu soruşacağım sizdən. Çünki bilirəm ki, alazda ekran qarşısında yerləşən izləyəcəyimizdə bu sual yaranır. Amma zənglərimiz kifayət qədər çoxdur artıq. Yadınızda qalsın, bu çox gözəl sualdır. Mən bunu cavablandırım. Mən gözüm üstə, baş üstə. Tural bəy halazda xəttə bizi gözləyir. Çox da maraqlı sualı var. Hər vaxtınız xeyir olsun, Tural bəy. Salam xanım. Əleyküm salam. Həkimimiz sizə eşidir. Efirdəsiniz. Mənim doktorda sualım. Demək, mən 26 yaşım var. 2 il bundan öncə avtomat qəzası keçirmişəm.
Ve avtomatik qazası keçirdikdən sonra üzrəsəm, hər dəfə fiziyə gedən zaman mənim yanmalar olur, böyrəkdə elə bir ağrılar olur, sanki nəfəsim kəsilir vəziyyət formada. Və fiziyə gedikdən sonra sidikdən qayıdan zaman yəni ağrılar qutarır, yanma hissi qutarır, sanki mən böyrəyim ağrımır. Bununla da bağlı nə qədər doğrudur. Həkimlərdə olmuşan yenə də xeyri yoxdur. Siz axşam vaxtı bahalları keçirdirsiniz ya gündüz vaxtı? Fərq etmir. Mən yəni istər axşam olsun, istər gündüz olsun. Gecədə 3 dəfə, 4 dəfə sidiyə gedirəm və hər getdikdə böyrəklərimdən biri axır nəfəsimi kəsir. Yanmalar olur. Sidiyə gedirəm, qaydan zaman böyrəkdə ağrılar olur, yanma hissi olur. Evlisiniz? Bəli, bəli. Uşaq zad var? Bəli, bir oğlum, bir qızım var. İnşallah. Allah saxlasın, Allah saxlasın. Yaxşı olar ki, əlbəttə, mən indi bunu cavablandıracağım, başqa sualım yoxdur. İzləmədə qalın, həkimi cavablandıracaq. Və indikdən sonra mənim öz nömrəmə zəng vura bilərsiniz, 050-747-57-57-yə. Mən bu barədə sizə ətraflı cavab verəcəm. Amma hal-hazırda qısa məlumat verim. Əlbəttə, bu avtoqəza keçirən zaman ola bilər burada zədələnən bel nahiyəsi olub. Üçüncü, dördüncü, dördüncü, beşinci fəqərələr arasında zədələnmə olub ki, həmin o zədələnmənin nəticəsidir ki, tamaşaçımız əziyyət çəkir. Çünki niyə? Kiçik çanaq orqanlarını innervasiya eləyən sinirlər həmin o fəqərələr arasından çıxdığına görə, yəni qidalandıran, regulə edən, idarə edən sinirlərdir və ona görə də ola bilər ki, orada bel nahiyəsində zədə alıb, o zədə ilə əlaqədər həmin bu problemləri yaşayır. Mənim yanıma gəlsə, onu alqaloqiya ilə istifadə edib, malcə edib düzəldərəm. Aha, mən istəyirəm ki, Tural bəy və yaxud da Tural bəyin timsalında hal-hazırda xəttə olan izləyicilərimiz, hansı ki, elə danışdığınız mövzular və yaxud da danışdığınız mövzularla bağlı suallarını səsləndirmək istəyən izləyicilərimizə gedim ki, 050-747-57-57 doktorumuzun şəxsi əlaqə nömrəsində elə canlı yayımdan dərhal sonra əlaqə saxlaya bilərsiniz və suallarınızla bağlı müraciət edə bilərsiniz. Bayaq ki, sualıma istəyərdim qayda. Sualınız çox yaxşı, maraqlı sual idi. Fikirləşir ki, xəstə fikirləşir ki, mənim qaraciyərimin prostata nədaxili var. Çox gözəl. Əgər biz qaraciyər öd mədaltı vəzi yoxlamadan, xəstənin prostat vəzini təkcə yoxlayıb, ona hər hansı bir davadərman yazdıqda, biz onun qaraciyərindən xəbərimiz yoxdur axı. Bəlkə ödündə daş var, bəlkə qaraciyərində elə bir problem var ki, bizim ondan xəbərimiz yoxdur və onun qəbul etdiyi davadərmandan xəstə həyatını itirə də bilər. Çünki niyə? Prostatın malcasında təbii vasitələrdən də istifadə olunur, kimyəvi vasitələrdən də istifadə olunur. Və orada elə davadərman var ki, məsələn, tərkibində necə sidik qovucu, eləncəyinə öd qovucu tərkiblər ola bilər və yaxud, məsələn, intoksikasiya verən preparatlar ola bilər. Onda da demək, qaraciyər əgər zədəlidirsə, biz o insanın dahi də qaraciyərini zədələmiş oluruq. Biz nə inirik? Biz androloji ultrasəs müayinəsi zamanı qarın boşluğu orqanlarını tam yoxluyuruq ki, sabah prostat üçün, xəyalar üçün, cinsi zəifliyi üçün, sonsuzluq üçün və s. başqa problemlər üçün müalicə yazanda biz bilək ki, bu xəstənin qaraciyəri, ödəyimə, qalqı vəzi, dalağı nə vəziyyətdədir? Məsələn, bu yaxında bir pasiyent bizə müraciət elədi. Həqiqətən də o prostatla gəlmişdi. Mayna zamanı, prostatı zadı, hər şey əla. Amma bizdə analizlərdə biz həm PSA analizindən əlavə CİA immunu yoxlayırıq, XG yoxlayırıq, testosteron və s. bu kimi vacib elementləri yoxlayırıq. Bunun CİA-sı çıxdı çox yüksək. CİA nə deməkdir? Yəni, bədəndə olan şiş toxumasının xəbərdarlığıdır. Mən xəstəni dərhal göndərdim onkologiyaya. Niyə? Xəstə dedi, mən ora niyə gedim? Dedim, səndə hər şey əladır. Hər ehtimal. Amma bədənində haradasa yad hüceyrə var. Mən tapa bilmirəm onu. Çünki o artıq mənim saham deyil və mənim, necə deyərlər, öhdəliklərimi aşır. Öhdəliyimi aşır, yəni burada. Və getdi, məlum oldu ki, onun ağciyərlərində
bəd xəstəliyi, xəstəliyi var. Bak görürsünüz, adi bir şeydir. İndi mən onun cihazını yoxlamasaydım, məsələn. Hardan biləcəm? Adi PSA ilə, adi prostatı yoxlamasaydım. Mən malca yazıcıydım. Bir ay, iki aydan sonra həyatını itirəndən sonra yiyəsi gəlib deyəcəkdi, abam, sən necə yoxladın ki? Bu getdi. Ona görə həmişə siz gedirsiniz ki, orqanizm vəhdət kimi baxmaq lazımdır. Bəli, tək orqan heç vaxt malicə olunmur, Gülnar xanım. Əgər biz xəstəliyi malicə ediriksə, biz ümumi yoxlanış edib və kompleks malicə yazılmalıdır. Təkcə prostatın, zəng gəlir də mənə. Prostatın adenoması ilə bir dənə tabletka yazıb verirlər xəstəyə. Xəstə gedir, iki ay atır. Atmayan kimi yenə problem yenidən qayıdır. Gəlir ki, ay doktor, biz mənə belə deyib. Deyirəm, baxın, reseptinə baxıb görəm, bir dənə dərman yazır ona. Bircə dənə, bir dənə dərmanla heç vaxt nə prostat malcı eləyə bilərsən, nə bir dənə prostatın adenomasını malcı eləyə bilərsən və s. Yəni, bir tabletka ilə bu qeyri-mümkün bir şeydir. Ona görə biz yoxlayanda kompleks yoxlayırıq. Qarın boşluğu prostat xəyalar, ona aid bəzi analizlər və o analizlərindən bir yerdə artıq müalicəmizi də o analizlərə uyğun. Məsələn, adi bir söz deyim sizə, gəlib prostatla və cinsi zəifliyi var. Biz koagulogramma verdiririk ona, məsələn, qan laxtalanması funksiyasını. Baxıb görürük ki, bunda laxtalanma kəlləcəkdir. Bunun məlum şeydə cinsi zəifliyi olacaq. Çünki bunun qan damar sistemində problem var. Ona görə bunda cinsi zəifliyi əmələ gəlir. Amma buna verirlər gücləndirici dərmanlar. İli gücləndirici dərmanı da verəndə, həmin o dərmanın birinci tabletkında deyirlər ki, filan kəs həyatını dəyişdi. Niyə? Ona görə ki, həmin o laxtalanmış tromb qopur gəlir, bəli, tutur ürəyini, bu da sənə trombembolion hazır. Ona görə biziz xəstəyə dərman verməmişdən qabaq birinci kompleks yoxlanmalıdır. Elə bir bahalı şey də deyil, deyim, üstə ki, çox bir bahalı şeydir. Adətən həkimlər, bunu da mütləq qeyd edəyim, haşədən kənara çıxaraq, adətən həkimlər mən çox eşitmişəm, qeyd edirlər ki, tibdə zəmanət yoxdur. Amma Mirzə doktor, mən artıq uzun illər tanıram, bir 10 ilə yaxın da doktor sizi tanıram və istər özümün qohum əqrəbəmdəki insanlara, dermatoloji, androloji mövzularla bağlı, istər hər hansısa tanımadığım insanlara belə tövsiyə eləmişəm bir mənalı və hər birində çox müsbət nəticə çox qısa müddətdə vermişsiniz. Yəni, bu da yəqin ki, sizin kompleks yanaşmanıza görə olur ki, siz həmişinizə zəmanət verirsiniz. Ona görə ki, mən xəstəni tam yoxlamamış, məni öldürsə də ona analiz, malca yazmaram. Bayaq bir xəstə gəlib, deyil ki, filan həkimin yanına getdim, qəbul pulusu 150 manatı deyirdi, mən fırlandım, qayıtdım. Dedim, yaxşı, 150 manatı bunun qəbulu olandan sonra, bunun daha analiz, yəni 1-2000 də analiz olar da, belə malca olmaz ki. Bu, soyğunçuluqdur sadəcə olaraq. Doktorumuz artıq 33 ildən çox fəaliyyət göstərir və bu 33 ildə heç bir zamanda qəbul ödənişi olmadan bunu da mütləq qeyd edəyim. Çünki elə hal-hazırda qəbul ödənişinə bağlı və ünvanımızla bağlı suallar gəlir ki, Andromed Tibb Mərkəzi Mərdəkanda, Beynəlxalq Bankın yaxınlığında yerləşir. Amma hal-hazırda istəyirəm qeyd edəyim ki, 050-747-5757 nömrəsindən əlaqə saxlayıb müraciət edə bilərsiniz. Əminəm ki, sizə də çox suallar gəlir bu mövzuna bağlı. Hansı ki, insanlar düşünürlər ki, məndə prostat xəstəliyi var. Yəni, deyirlər ki, məsələn, sizin efirlərinizə adətən bəylərimiz zəng gəlir, deyir, məndə prostat var, məndə prostat var. Kişidə prostat olar. İndi onların tibbi təhsili yoxdur, biz də sağ olun sizdən öyrənmişik ki, prostat hər kəsdə var, yəni bütün bəylərdə, bütün kişilərdə. Hər bir bəydə prostat vəzi var, sadəcə olaraq prostatın fəsadı ola bilər. Prostatın xəstəlikləri, problemləri. Prostatın prostatiti ola bilər, prostatın zöhrəvi xəstəlik mənşəli, qeyri-zöhrəvi xəstəlik mənşəli, iltihabı prosesləri ola bilər, böyüməsi ola bilər, hiperplaziya deyirlər, adenoması ola bilər, şişi ola bilər və s. Yəni, burada bilirsiniz, prostat vəzidə olan problemlər çoxdur. Soyuq mövsümü nəzərə alaraq, elə bu gün sabahda qarlar yağacaq. Hal-hazırda qış mövsümü olaraq, hal-hazırda prostatda olan problemlərdə oyanlılıq əmələ gəlir. Çünki, məsələn, yayda heç bir problemi olmayan adam hal-hazırda sidiyə tez-tez qaçır, gecələr sidiyə yandırması, göynəməsi, haçalanma. Haçalanma deyirlər, mən haçalanmanı izahə vermək istəyərəm ki, bəzi xəstələr elə bilir ki, sidiyədə haçalanma, o deməkdir ki, elə sidiyə çıxanda axırında bir az haçalanma və bu xeyir, o haçalanma o deyil. Sidiyin çıxan yerindən əgər haçalanma olarsa, ona haçalanma deyirlər. O, bir az gedəndən sonra haçalanırsa, o haçalanma demək deyil. Yəni, biz bəziləri açır bu internetə oxuyur, bəziləri qonşudan soruşur, biri qohumdan soruşur və s. Amma bunun elmi açıqlaması budur. Bəzən
Alladıcı yazılar olur internette ve insan okuyanda fikirleşir ki vay bu mende var, o mende var, bu mende var, aha harda gidecek filan klinika, aha gitti bu düştü çedinme çıkı karmağa. Ama öyle değil, yani ki her bir hastalığın muayenesi var. Düz. Ve hemen o hastalığın malicesi var. Malicesi. Düzdü. Biz mesela deyirik ki adenomatoz düğünler erimir. Ben onu başa düşürüm. Ama biz malice edirik adenomatoz düğün olduğu yerde kalır ve bir az da kiçilir. Ve hastane hiç vakit narahat eləmir. Eğer o hasta ilde bir defa gelip bir aylık malicesini geçirse. Mesela bende hasta var ki 4 yıl bundan qabaq adenomatoz düğünü olub büyük ölçüde. 4 il bundan qabaq malcı eləmişəm, 3 ay hindiyəcən, hələ hindi gəlir, çıxır ki. Doktor, bir balaca problemim var. Amma adamlar var ki, həmin utur əməliyyatlarına girir, 6 ay güya yaxşıdır, 6 aydan sonra müsibətə başlayır. Sidik qaçırtma, sidik saxlamama, pampers bu yandan, nə bilim, kateter o yandan və s. Yəni, bilirsiniz, adenoması olan xəstə cərrahi müdaxiləyə o vaxt getməlidir ki, o, düzgün həkim yanında malca alır, artıq o xəstəlik malicəyə yatmış. Tabi deyil. Tabi deyil. Hı-hı. Bəli, onda geçsin əməliyyətə. Amma indi bir balca aydın olması var, hən gecə 3-4 dəfə sidiyə çıxır, çıxır, çıxsınlar. Hı-hı. Nə var ki orada? Malca ilişdən düzəlir də. Onun üçün durub əməliyyətə gedib. İstənilən halda əməliyyət ən axırıncı həddə olmalıdır. Bəli. Necə ki, prostatın aydın olmasının tur əməliyyatı, eyni ilə varikosel əməliyyatı. Dünyanın hər bir yerində varikosel əməliyyatı sonsuzluqda axırda əməliyyat olunur. Bizdə əgər ki, heç bir çarəsi olmazsa. Amma bizdə tərsi nədir? Ən birinci. Birinci, demək, yaxınlaşan biziz. Bizim insanların bəzilərində günah nədədir? Birinci müraciət eləyir sonsuzluqla cərraha. A, cərrah cərrahın işi nədir? Əməliyyat eləmək. Cərrah kəsməyi, tökməyi, içməyi və s. gözüm üstə. Amma sən cərraha girirsən, cərrah baxır, deyilə də, mən üzr istəyəm sözümə görə, hərifdir də, düşüb əhməm, onu bir sağım, 1200 manatını alım, çeyinsiz olmasın. Cərrahın işi əməliyyat eləməkdir, bəli. Və yana acınacaqlı bilirsiniz nədir? Bu cür xəstələr o cərrahlara müraciət eləyəndə, cərrah deyir, neyinim, mən əlimdən gələni eləmişəm də. Bəs sən onu əvvəldən niyə alladırdın? Mənə məsələn xəstə zəng vurur, deyir ki, doktor, məndə var kasel, belə, hələ uyanmayan. Bəs mənə cərrah deyirəm, getdiyinə ki, garantiya verirmi ki, səni varikoseldən əməliyyat eləyəndən sonra sənin evladın olacaq ya yox? Onda gedilətdir. Gedir, deyir, yox, mənim işim budur. Sənin işin odur, sənin işin o deyil. Birinci, sən onu yönətməlisən androloqa. Androloq onun malcısını eləməlidir. Əgər sonsuzluqda xəstənin heç bir irəlləyiş olmursa, heç bir rol, əgər düzgün malcadan söhbət gedir, ha, burada. Elə yalan palandan bir-iki dənə dərmandan getmir. Əgər nəticəmiz əldə olunmursa, bəli, onda artıq fikirləşilir ki, bu axırıncı da burada varikoseli əməliyyat eləmək, bunu da risk eləyək, baxaq. Amma əvvəlcədən onun əməliyyat eləməyini özü xəstənin özünə travmadır. Əlbəttə. Həm fiziki travmadır, həm psixoloji travmadır istənilən halda. Doktor, elə varikoseldən söz düşmüşkən, mən istəyərdim bu haqda biraz qısa olaraq dostlar ətraflı danışaq. Varikoselin bir neçə növü var, siz qeyd eləmişsiniz, düzdürmü? Var birinci, ikinci, üçüncü dərəcəli. Ay, sağ olun. Birinci, ikinci dərəcə, demək olar ki, dünya kişilərinin 80-85%-ində mövcuddur. Amma bizdə necədir? Bizdə 16-17 yaşında yetişmək oğlanda birinci dərəcəli varikosel, anası həyəcanlanır, atası həyəcanlanır, gedirlər əməliyyata. Və uşağın, həmin o yeniyetmənin gələcəkdə çox böyük fəsadları olur. İstəyərdim siz deyəsiniz ki, məsələn, sizin şəxsi təcrübəniz necə olub? Hansı dərəcə mütləq tabidir müalicəyə, hansı tabi deyil? Bilirsiniz necədir, Gülnar xanım? Məsələn, məndə xəstə olub ki, 3-cü dərəcəli varikosel. Məsələn, toxum analizi vermişəm, hər şey əla, heç bir ağrısı yoxdur, heç bir fəsadı yoxdur, heç bir cinsi zəifliyi yox, bir şey yox. Mən onun nəyini göndərəm əməliyyata? Yəni, hər şey əladır. Gəlib sonsuzluqla, deyiblə ona ki, mütləq əməliyyat olunmalıdır. Yoldaşını malcı eləmişik, hamilə qalıb. Yəni, adı bir şeydir. Yəni, olmayan şey, bir də burada bir siz nə problem var? Məsələn, bugün mənim yanıma bir 10 dənə kənardan gəlmiş spermoqramma ilə gəliblər, heç birində Krüger sınağı yoxdur. Krüger sınağı olmayan spermoqrammaya baxan həkim dərhal deməlidir ki, qardaş, mən burada heç bir şey başa düşünmürəm. Mən xəstəyə deyəndə ki, analiz və düz baxmayıblar, biz nə deyik?
Bir sən harada vermişəm analizi, deyirəm harada vermişsən, deyir məsələn filan yerdə. Deyirəm bu kağızı götür, get deyirəm ki buna Krügerlə baxsınlar. Kruger nədir doktor? Deyir o nədir? El arasında. Deyir o nədir? Deyirəm bana necə ki sən bilmirsən nədir? Oranın eş laborant həkimi də bilmir nədir. Narahat olma, incitmə özünü. Kruger sınağı demək belədir. Belə xalq dilində desək. Hamı faiz soruşur. 100 əskərimiz var. Hamısı tərpənir. Amma birinin başı yoxdur, birinin əli yoxdur, birinin ayağı yoxdur və s. Buna morfoloji deyirlər. Yəni, Krüger sınağı morfologiyada o toxumun sağlamlığı deməkdir. Keyfiyyəti. Keyfiyyəti. Əgər 4%-dən yuxarıdırsa, o adamın evladı olmaq ehtimalı qorxusu yoxdur. 4%-dən aşağıdırsa, 4%-dən. Məsələn, 3%-dürsə, 50% uşağı olmaya bilər. 2%-dürsə, 70% uşağı olmaya bilər. 1%-dürsə, demək olar ki, 90-95%. Amma bu Krügerin sınağının aşağı olmasına baxmayaraq, mən xəstələrdə yoxlayıram, bayaq dediyim kimi, zobdan tutmuş bütün orqanları. Araşdırıram ki, niyə bunda Krüger sınağı aşağıdır və həmin o səbəbi başlayırıq ortadan götürməyə. Mən söz düzünü deyim, az bir vaxtda, yəni 3-6 ay ərzində, nəticəmiz göz qabağında, evladı da olur və s. Sözsüz ki, sizə özdə 3-6 ay ərzində səfərimizdə, yəni insanlar var ki, neçə illərlə müalicələr, amma sizdə çox qısa müddətdə çox da yüksək keyfiyyətli nəticələr verirsiniz. Doktor, mən istəyərdim ki, hansı orqanda, istəyər bayaq dediniz, el arasında zob dediyimiz, tiroid problemi, yəni kişilərdəki hansı problemlərdən dolayı onların spermalarındakı keyfiyyət, Krüger sınağı aşağı olur? Nə təsir eləyir? Orada demək olar ki, orqanizmdə olan bütün hormonlar Krüger sınağının aşağı olmasında iştirak edir. Adı insulin dirənci çox olan, prolaktini yüksək olan, şəkər yox, insulin dirənci. Yəni, məsələn, insulin normada olmalıdır. Məsələn, hansısa bir reaktivin danlısı ilə 2-dən 29-a qədər, bunda çıxır 65. Demək, baxın, bu tərəzidir. Bir tərəfə qoymuşuq 5 kilogramlıq daşı, bir tərəfində də, məsələn, 5 dənə hormonumuz. Bunun hərəsi 1 kilogram olmalıdırsa ki, 5 kilo bərabər olsun. Burada, məsələn, prolaktin yüksəkdir. Demək, bu oldu 2 kilogram. Testosteron 2 kilogram. Bu altı oldu 4. Yerdə qalan 1 kilogram. Qaldı bu 3 hormon arası. Mən belə biraz xalq dilində deyirəm ki, hamı anlasın, hamımız başa düşsün. Baxın, burada indi nə baş verdi? Lazım olan hormonlar öz funksiyasını yerinə yetirə bilmir. Lazım olmayanlar o hormonları aşağı salır və yaxud yuxarı qaldırır və bunun nəticəsində əmələ gəlir morfoloji problem. Yəni, belə el arasında desək, hansısa bir zavod açılıb, məhsul buraxılır, amma zay. Keyfiyyətsiz. Keyfiyyətsiz, yəni keyfiyyəti yoxdur. Həmin bu Krüger sınağı da toxumun keyfiyyəti deməkdir. Yəni, başı, bədəni, quyruğu, hər bir şey yerində olan spermaya sağlam sperma deyilir. Və burada yenə gəlirəm nəyin üstünə. Məsələn, adi spermogramma verilən kağızlara ginekolog baxır. Məsələn, faizi 45%. Deyir, hər şey əladır. Bir dənə Krügerini yoxlamır. Və başlayır qızın üstündə 6 ay, 7 ay, 1 il, 3 il, 5 il. Yazdı qızı əmələtə qədər aparırlar. Hansı ki, qızda problem yoxdur, problem elə oğlandadır. Baxmayaraq faizi yüksəkdir, onun keyfiyyət aşağıdır. Keyfiyyət aşağı olanda amiləlik baş verə bilməz. Düz. Məhmədxan bəy də hal-hazırda xəttə bizi gözləyir. Onu da qoşaq cəzənizə. Daha sonra yaş məhdudiyyətindən soruşacağım. Ağlımdakını onu da deyim. Hər vaxtınız xeyir olsun, Məhmədxan bəy. Hər vaxt xeyir xanım. Əleyküm salam. Buyurun, efirdə siz həkim seçdir. Salam əleyküm xanım. Aprel ayının 4-də əməliyyət olmuşam Sabunçu xəstəxanasında. Ad çəkməyə, aha. Yoxdur. Uyuq 10 aydır, yelə əvvəl nətərində də eylət, mənə çox incidir. Gecələr 10 dəfə, 12 dəfə sidiyə gedirəm. Məhmədxan bəy, nədən əməliyyət olunmuş? Yanmalar. Siz prostatın adenomasından əməliyyət olunmuş yəqin ki? Mən bilmirəm, nə oldu, şeydə Sabunçuda İlqar həkim əməliyyət elədi. Ad çəkməyək. O bizim çox gözəl bir professorımızdır, çox savadlı, yəni ki, urologiyada tanınmış bir mütəxəssisimizdir. İndi orada ola bilər, hansısa başqa bir problem var. İmkan olsa, vaxt eləyin, yanma gəlin, baxın.
Mehmet Xan Bey, mən istəyirəm sizə İnanıram ki, düzəldəcək onu, narahat olmayın onun üçün. Siz inanırsınız, mən əminəm amma. Mən əminəm ki, Mirzə doktor nə lazımdır, kömək eləyəcək və qısa müddətdə siz də sağlamınıza qovuşmanıza kömək eləyəcək. Göydə Allah yerdə peşəkar Mirzə doktorun sayəsində 050 747 57 57 nömrəsinə elə hal-hazırda da və yaxud da efirdən də hal-hazırda. Belişdən sonra daha belişdən yaxşı sonra olar. Daha yaxşı olar. Elə bu gün ərzində əlaqə saxlasanız Mehmet Xan Bey və yaxud da digər xəttdə olan izləyicilərimiz. Doktor, mən ümumiyyətlə istəyirəm ki, yaş məhdudiyyətindən danışaq. Çünki məsələn illər öncəsində el arasında belə bir fikir var idi ki, prostatın adenoması və yaxud da hiperplaziyası dediyiniz, eləcə də prostatit problemi, iltihabi xəstəlikləri 40 yaşı, 50 yaş, 60 yaş və yaxud da 70 yaşlı insanlarda biruzə verirdi. İndi isə statistik dəyərləndirmələrindən daha çox sizin şəxsi təcrübənizi istəyirəm. Çünki günümüzdə kifayət qədər çox pasient qəbul edirsiniz və hər gün də prostat xəstəliklərinə rastlaşırsınız. İndi yaş məhdudiyyəti necədir? İndi yaş məhdudiyyəti demək olar yoxdur Gülnar xanım. Mən sizə açıq deyim. 25 yaşında oğlanda da adenomatoz düyünün əmələ gəlmə ehtimalı var. 40 yaşında da, 45 yaşında da, 55 yaşında da. Hələ gülməli nədir? Ultrasəs həkimi 75 yaşında kişiyə baxır, aşağısında yazır. Xroniki prostatit. İndi özü təsəlli götürür. O yaşda prostatit olmur da əslində. O yaşda prostatit deyil. Sağ olun ki, mən sayənizdə öyrənmişəm. Orada problem var da yani. Həkimlər də gəldi. Yəni, ultrasəs həkimi, qurban olum, əgər başın çıxmırsa, xəstəyə birbaşa deyilən ki, bu mənim sahəmdə öldə get, androloji ultrasəs müayinəsindən keç. Xəstəni aldatmaq lazım deyil. Demək, bir məşhur bir klinikalardan bir xəstə gəlmişdi, ad çəkməyəcəm. Demək, 72 yaşında kişidir, iki oğlu ilə gəlib. Çox da yaxşı bir ailənin insan adamlarıdır. Kişi deyir ki, mən səhərə qədər 8-10 dəfə CD-yə çıxıram. Demək, oranın uzisinə baxanda baxdım, gördüm, yazıb ki, prostat vəzinin ölçüləri, yəni ki, 18 yaşında adamda necə olur ölçülər? Həmin o ölçülərlə yazıb nə isə, dedim, mümkünsə bizdə bir yoxlayaq, baxaq. Hətta kişi bir balaca deyində ki, əşə, ara, bax, ara gedirsən, elə hamı yoxlama. Dedim, yox, bizim yoxlama biraz fərqlidir, qoy, bir dənə yoxlayaq. Biz yoxlama zamanı aşkarladıq ki, xəstədə prostat vəzinin yox, onun adenomasının ölçülərini həkim götürüb prostat vəzi kimi yazıb verib və altında yazıb xroniki prostatit. Adenoması var, 42 millimetrlik. O yaşda kişidə özü. O yaşda kişidə elə-elə olacaq da çəzim. Yəni ki, biziz necə deyik? Baxın, indi burada androloq, urologda da günah yoxdur. Uzi yazıb verib, bu yazıq neynəsin, baxır, görür, fikirləşir, yəqin belədir də. Amma burada həkimin təcrübəsi vacibdir. Düzdür, yəni, mənim yanıma gələndə, bəli, mənim yanıma gələndə mən görürəm ki, bu yaşlı adamda bu yazılan ultrasəs müayinəsi boş şeydir. Ona görə göndərim özümüzdə məlum olur ki, tamam, başqa cürdür. Yəni, ona görə indi mən bizdə var deyə tərifləmirəm. Yox, reallıqdır. Mən efir vasitəsinin alın açıqlığından deyirəm ki, androloji ultrasəs müayinəsi bizim klinikada bir nömrəli bizdədir. İlki çünki bizdə olub və androloji ultrasəs sözünü birinci dəfə mən götürmüşəm efirdə. Doktor, ümumiyyətlə sizdən sonra bilirəm ki, çoxları çox şeylər təkrarlamaq istəyirlər, amma o olmur da, alınmır sənin halda. Mən istəyərdim ki, bax, gecə CD-yə oyanmaq dediniz. Elə insanlar var ki, deyir ki, məsələn, istər xanımlarda, istər bəylərdə yaş ötdüyücə, məsələn, 50 yaş, 60 yaş olduqca deyirlər ki, hə, gecə CD-yə qalxmaq normaldır. Əslində, amma necədir? Yaş ötdüyücə həqiqətən də gecə CD-yə qalxmaq olmur kişilər? Xanım, gecə CD-yə durmaq hələ nə bu, nə prostatit deməkdir, nə fibroma deməkdir, bu qadınlara, bu kişilərə aiddir. Amma patolojidir. Patoloji deyil, mən deyəcəm indi. Gecə CD-yə durmanın bir çox səbəbləri var. Məsələn, xəstə var ki, xəbəri yoxdur ki, şəkərli diabetdir. Xəbəri yoxdur. Amma böyük gecə səhərə qədər 5-7 dəfə, 3 dəfə, 4 dəfə CD-yə qaçır. Özünün xəbəri yoxdur. O elə bilir ki, onda prostatdır. Gəlir bizdə müayinədən keçən zaman aşkarlanır ki, bunda şəkərdir 300, 400, 500. Məndə çox olub elə xəstə. Deyirəm, şəkərim var, deyir, yox. Deyirəm, var. Deyir, necə mən axı susumuram, mən tez-tez su içmirəm, çox içmirəm. Deyirəm, yox. Onlar hamısı öz qıraq, öz yerində. Sadəcə olaraq səndə şəkər var. Sənin gecə səhərə qədər CD-yə qaçma bunun səbəbi sənin şəkərindir. Siz inanırsınız, mən onun şəkər dərmanlarını yazıram ona. 5 gündən sonra zəng vurur ki, ay doktor, Allah da o rəhmət eləsin. Artıq məndə heç bir problem yoxdur, yatıram. Yəni, görürsünüz, adi bir şeydir. İnsanlar bəzi hallarda, doktor, siz də yəqin mənə təsdiqləyərsiniz, otururlar öz dostlarından, öz yaşlılarından, deyilər, məndə bu problem var, o deyil, məndə bu problem var. Bu burçda deyil, məndə də var, amma əslində, amma fərqli-fərqli. Yox, nə məndə demək istəyirəm? Deyir ki, məsələn, mən eşitmişdim, filan
otu dəmlədilər, falan şey elədilər. Sən də bunu elə düzələcək. Bu əslində doğru deyil, düzdürmü? Əlbəttə, eləcək evi yıxılan adamlar çox qəbir astıma çıxıb. Həkim təyinatı olmadan... İçib lazım olmayan dərman dəmləmələrini, ot dəmləmələrini... Ya ürəyində problem yaranıb, ya böyrəyində problem yaranıb, ya bir başqa şey. Bilirsiniz necədir? Bu dərman zavodları hər bir şeyi ölçü ilə, qramı ilə və s. ilə ölçü. Bu dəmləmə ilə, onu içmək ilə o bilə bilmir ki, dozanı düz qəbul edir ya yox. Yaxsa səhv. Ona görə də onun fəsadları olur, eləncə şey olmaz. Yəni, bilirsiniz, biraz bu otlarla malicə belə bizim biraz xalqımızda belə bir dəbhal alıb. Mən sizə onu da deyim. Amma elə deyil. Yəni, otla malicə olmur. Ot yanaşıdır. Yəni, bitkilərlə yanaşıdır o malicələr. Əsl malicə düzgün həkim malicəsidir. Hə, yanaşı ola bilər hansısa bir ot dəmləməsindən istifadə eləsin, hansısa bir loğman deyə Azərbaycanda loğman yoxdur. Nə bilim? Fitoterapevt. Fitoterapevt, bəli. Onlardan istifadə etmək olar. Doktor, mən istəyərdim kəskin bakterial prostatit. Bu cür diaqnozu qoyulub, 45 yaşı var bəyin. Ümumiyyətlə, kəskin bakterial prostatit nədir? Bəli. Və kimlərə qoyulur? Ümumiyyətlə, ağırlaşma dərəcələri hansılar? Onu deyim bu dəqiqə. O kəskin bakterial prostatit... Mən ilk dəfə deyişdirəm o. Yo, mən həmişə demişəm bunu. Sadəcə olaraq, deyək ki, yadınıza düşəcək. Bəli. Escherichia coli deyilən belə bir bakteriya var. O çox vaxt düz baxırsaq da olur. Sadəcə olaraq, qadınlar... Düzgün yuyunmadıqda o önə də keçə bilir. Ona görə də əlaqədən kişi yoluxa bilir ona. Bu, cinsi yolla keçən xəstəlik deyil. Sadəcə olaraq bağırsaq çöpüdür. Yuyunmada düzgün istifadə etmədiyi də xanım və ondan sonra yoldaşına keçir. Yoldaşı ilə cinsi əlaqə zamanı. Bəli, münasibət zamanı həmin o xəstəliyə yoluxa bilər. Buna deyirlər prostatit Escherichia coli tipli. Doktor, bəs belə olduğu halda ikisini birlikdə mi müalicə edirsiniz, yoxsa yoldaşına mı müalicə edirsiniz? Xeyr, onsuz da o bağırsaq çöpüdür, o hamında var. Yəni, o patoloji çöplər deyil, sadəcə olaraq ona yoluxma olur. Və prostatitləri əmələ gətirən ən başlıca səbəb, cavanlardan söhbət gedir, 35 yaşına qədər, əksərində Escherichia coli olur. Yəni, deyir ki, mən zöhrəvir heç yerə gedməmişəm, heç kimdən olmamışam və s. amma prostatit əmələ gəlib. Doktor, və biz ondan yaxma götürəndə... Müalicəsi necə aparılır? Müalicəsi çox asandır. 15 günlük müalicəsi var, tərtəmiz. Sizin əlinizdə ki, var ikidir sözsüz ki. Mən istəyərdim prostat problemlərlə bağlı. Canlı yayıma qoşulmaq istəyən izləyəcəyimizə qeyd edəcəm. Sonda şifalıq məlumatları, amma aşağıda məlumatlar yazılı olaraq qeyd olunur. Silinməmə şərtindən. Hal-hazırda yox, bir 5 dəqiqə, 10 dəqiqədən sonra əlaqə saxlasanız kifayət edir. Doktorumuz şəxsən özü bütün suallarınızı cavablandıracaq. Prostat problemlərlə bağlı və yaxud da bugünkü danışdığımız istər varikosel problemi, istərsə digər mövzularımızla bağlı nə kimi tövsiyələriniz olar izləyəcəyimizə, bəylərimizə? Bilirsiniz, Günlər xanım, bayaq görürsünüz, xəstə zəng vurdu, dedi ki, əməliyyat olunmuşam, amma 10 aydır zülüm çəkirəm. Mən onun cavabını bayaq vermişdim. Mən dedim ki, əməliyyata xəstə o vaxt girməlidir ki, heç bir malicəyə düzgün malicədan söhbət gedir, bir tabletkadan söhbət gedmir. Heç bir malicəyə tabi olmur və son mərhələdə xəstə qapanma olur, sidiyyət çıxa bilmir. Bəli, onda o əməliyyat olunmalıdır. Amma əgər bu hallar yoxdursa, əməliyyata ehtiyac yoxdur. Yəni, çox gözəl dava dərmanlarımız var, preparatlarımız var. O ilə malicə olunur, xəstə yoluna qoyulur. Məndə o qədər xəstə olur ki, kateterlə gəlib, səhər əməliyyata girecək, kateter takıblar, sidiyə çıxarmır. Gəlib 5 gün malicə eləmişəm, kateteri də çıxarmışam, indiyəcən də yaşayır. Aynı gözəl. Heç bir əməliyyatsız. Əməliyyatın adı ağırdır sənənin adı. Yox, əməliyyat yaxşı şeydir, əməliyyatı düzgün eləyən cərrah tapaq. Anladım. Düzgün cərrahın yanı sıra istənən halda əməliyyatın adı ağırdır. Narkoz qəbul olunur, anestezi qəbul olunur. Bir mənalı, yəni travma olur, istər həmin dərimizə, orada vətərlərimizə, damarlar hamısına. Ümumiyyətlə, Günlər xanım, əgər biz istəmiriksə ki, biz kişilərdən söhbət gedir, gələcəkdə cinsi zəifliyi problemi yaşayaq, cinsi istəksizlik problemi yaşayaq, prostatit problemi, prostatın adenoması və s. yaşayaq, İldə bir dəfə həkimə gedib, profilaktik yoxlanma. Heç bir problemimiz olmasa belə. Siz bilirsiniz də, mən həmişə arzu edirəm ki, mənim qapımda xəstə yox,
profilaktik yoxlanmaya gələnlər olsun. Mən ondan həzz alıram ki, demək mənim hansısa bir verilişdə danışığım kimlərin isə beyninə düzgün batır və gəlir yoxlanmağa. Məsələn, bugün 3 xəstəm gəlib, deyir, mən elə belə gəlmişəm yoxlanmağa, sizi filan yerdə eşitmişəm, filan verilişdə və yaxud gəlmişəm yoxlanmağa. Həqiqətən də yoxlanış zamanı yüngülvari problemlər olur, 2-3 dənə dava dərmanına xitam düzəlir. Biz hər zaman qeyd edirik, elə sizin özünüzdə mütəmadi qeyd edirik ki, vaxtında doğru düzgün mütəxəssislərə getdiyimiz təqdirdə və vaxtında müdaxilə olunduğu təqdirdə günümüzdə ən ağır xəstəlik kimi bilinən onkoloji xəstəlik belə çarəsi var. Təki zamanında gedək, birinci mərhələdə müraciət eləyək. Çünki həqiqətən də artıq xəstəliklər ölüm hökmü demək deyil və bütün problemlərin də həlli çarəsi var. Çünki bir dənə də söz deyim günlər bizdə xəstə gözləyir ki, ağrı başlasın, onda həkimə gedir. Ən axırıncı həddə. Ağrı. Ağrı bu o deməkdir ki, sondur. Düz. Yəni, ağrı ilə daha həkimə getməz söndə elə, necə deyərlər, bildizlənə bilmək istəyirəm. Yəni, ağrını gözləmək lazım deyil. Gecə 3 dəfə sidiyə qaçırsansa, artıq problemdir. Bu simptomdur. Müraciət elə həkimə. Düz. Sidiyi saxlaya bilmirsənsə, problemdir, həkimə müraciət elə. Həkimə, amma doğru düzgün həkimlərə müraciət eləyin. Androloji sahə üzrə həqiqətən də artıq illər tanıdığımız və elə Gümrah Həyat Kollektivi olaraq da yeganə dəvət eləməkdən böyük zövq aldığımız və hər həftənin 3-cü gündə məsələ sizlərin maarifləndirməsində yaxından iştirak edən Mirzə Doktor Cəfər Quliyev studiyamızın qonağı idi. Dəyərli izləyəcəyimiz, qeyd edelim ki, canlı yayıma qoşula bilməyən izləyəcəyimizə 050 747 57 57 nömrəsinə əlaqə saxlaya bilər. Elə hal-hazırda əlaqə saxlasanız kifayət eləyə bilər və qeyd edelim ki, Andromed Tibb Mərkəzinin yerləşmə yeri ilə bağlı bayaq da qeyd elədim. Mərdəkanda Beynəlxalq Bankın yaxınlığında elə şəhərdən 15 dəqiqəlik məsafədir ki, siz də öz sağlamlığınıza görə problem olmadan müraciət edin, dəyərli bəylərimiz. Çünki həqiqətən də problem olmadan profilaktik olaraq müraciət elədiyiniz təqdirdə gələcəkdə də problemlər olmayacaq və siz də sağlam şəkildə, elə özgüvənli şəkildə ömrünüzün istənilən yaşında tam sağlam özünüzü hiss edəcəksiniz və sosial həyatınız da, cinsi həyatınız da tam qaydasında olacaq. Proqramımızın birinci yarım hissəsi yekunlaşdı. Hal-hazırda fasiləmizə keçdik. Fasiləmizdən dərhal sonra qaldığımız yerdən davam edəcəyik. İzləmədə qalın. Qısa fasiləmizdən dərhal sonra qaldığımız yerdən davam edirik. Əziz və dəyərli izləyəcəyiniz proqramımızın artıq günlərdən anonslarından gördüyünüz üzərə bugün biz zərərli vərdişlərimizdən danışacağıq. Çünki bu zərərli vərdişlərlə bağlı istər dövlət səviyyəsində, istərsə də elə xalq olaraq da hər birimiz hər zaman mübarizə aparmağa çalışırıq ki, elə televiziyaların da üzərinə çox böyük məsuliyyət düşür. Maarifləndirmədə yaxından iştirak eləmək hər birimizin boynumuzun borcu olmalıdır həqiqətən də. Zərərli vərdişlər insan həyatının məhvə sürükləyən ən qısa yoldur. Sözsüz ki, tək insanın özünü deyil, həm də onun ailə üzvləri, yaxın ətrafı bu problemlərinə əziyyət çəkirlər bir məna olaraq, hansı ki dövlət və ictimaiyyət tərəfindən zərərli vərdişlər, narkotik vasitələrə qarşı kompleks tədbirlər, təbliğatlar və maarifləndirmə işləri aparılır ki, belə bir dövrdə öz uğurlu nəticələri və göstərdiyi dəstək effektiv iş prinsipi ilə seçilən bir mərkəz var ki, həmin reabilitasiya mərkəzinin adı da məhz elə Xəzər reabilitasiya mərkəzidir ki, Xəzər reabilitasiya mərkəzi və mərkəzinin təsisçi rəhbəri Cəlil Babayev studiyamızın qonağıdır. Xoş gəlmisiniz, hər vaxtınız xeyir olsun və konsultant Toğrul Fərzəliyev. Xoş gəlmişsiniz, hər vaxtınız xeyir olsun. Bugün sizlərlə birlikdə biz zərərli vərdişlərdən, o cümlədən narkoloji xəstəliklər zamanı psixososial dəstəyin vacibliyi və mərkəzin iş fəaliyyətindən danışacağıq. Mən istəyərdim günümüzdə həqiqətən də, belə deyək də, bu problemlərlə nə qədər də sanki savaşmağa, vuruşmağa çalışsaq da, sanki bu xəstəliklər get-gedə artmaqda davam edir. Yəni, doğru. Narkotik vasitə bəlası olsun, tabaka maniyası olsun, alkoqolizm olsun. Bunun səbəbini nədə görürsünüz, Cəlil bəy? Mən belə qısaca deyim də, mən bunun səbəbini ilk öncə, yəni öz düşüncəmini ailədə görürəm, ona görə ki, bizdə gələn xəstələrin 90%-i ailədən problemlə gəlir. Bu uşaq travmalarıdır, bu əslində xəstəlikdir. Bu, yəni bildiyimiz kimi bu vərdişdir. Yəni Azərbaycan mentalitetində belə bir şey var, kişisən, tərgiz, iradən olsun, bu belə işləmir. Yəni COVID olanda, yəni mümkün deyil COVID demək ki, kişisən, COVID olma. Təəssüflər olsun ki, burada bir çox faktor yəni rol oynayır. Ailə, ətraf, bugünkü gündə biz nəyə rastlaşırıq? Məktəb uşaqları narkotika qovuşur. O nə deməkdir? Siz özünüz bilirsiniz ki, uşaqlar bir-birlərinə lider seçib oxşadırlar. Yəni, hansısa məktəbdə kumir kimi bir uşaq olur, o neynəsə, o hansı vərdişə əl atsa, uşaqlar onu eləyir. Bizim ailələrdə də mən görəm, uşağı belə böyüdürlər ki, mən ona qarışmıram da ailə tərbiyəsinə. Amma uşaq qorxur, uşaq valideynə dost deyir. Uşağın, yəni biz eşidirik dəfələrlə cavan-cavan intiharlar. Düz. Bu nədəndir? Bu ona görə ki, mən öz təcrübəmlə götürürəm. Mən yəni 35 yaşım vardı, mən narkotik tərgizmə qərarına gələrdim. Yəni
qəti qərara gələndə də belə cəhdlər çox olub. Belə bir ömür boyu vuruşmuşam. Mən psixologiyanı oxumuşam onun üçün ki, özümü bundan azad edeyim. Yəni, mən oxumamışam o fikirlə ki, mən haçansa mərkəz açacağım ki, mən o vaxt sadəcə oxuyurdum ki, mən bundan necə qurtula bilərəm. Ona görə ki, bu bir bəladır. Yəni, bir söz, gəlin deyirəm, bugünkü gündə mən hesab edirəm ki, hər şey dövlətin üzərinə atmaq olmaz. Yəni, bizim, mən yaxından tanışam da, yəni əməliyyatçılar, dostlarımız var. Bəli. Onların gecə gündüzü yoxdur. Sərhəd, nə bilim, İran, o bu. Özə İrandan da bura məqsəd odur ki, pul qazanmaq deyil. Məqsəd cavanları qırmaqdır. Nəyə görə narkotikin qiyməti ucuzlaşıb? Ona görə ki, onlayn satış başlayıb. İran vətəndaşları bizim cavan uşaqlara deyirlər ki, mən sənə bu narkotiki verirəm, sən bunu satmayıb pul verərsən. 10 nəfərdən 8-i pul vermir də yanına. Yəni, loru belə desək ki, atır da belə. Təbii ki, onun əgər mayası, xayası yoxdursa, bunun qiyməti düşür. Yəni, belə deyim də, 2000... Çatan olur. Bəli, 2010-cu ildə əgər hansısa bir qaçaqçı getməli idi, haradasa İranla görüşməli idi, əlbəli ona pul verməli idi. İndi ucu belə deyil. Əl çatandı. Mən istəyərdim ki, baxın, siz özünüz də maarifləndirmə işlərində yaxından iştirak edirsiniz. Sosial şəbəkə üzərindən də görürəm. Eləcə də istər reabilitasiya mərkəzini açmaqda qərar verməyinizlə bağlı, istər günümüzdə dövlət səviyyəsində olsun, ictimaiyyətdə olsun, hətta günümüzdə blogerlər belə öz sosial şəbəkələrində, televiziya aparıcıları ilə hər birimiz bacardığımız qədər bu mövzuna bağlı maarifləndirmə işləri görürük. Bəli. Bu təbliğatlardır da bir məna olaraq ki, bunun axırı bu yerə gətirib çıxardır və insanları sanki həmin o təbliğada çağırış edirik ki, zamanında, çünki hər şey hər zaman bayaq gedilədiniz, çox gözəl vurguladınız ki, həyatda hər bir şey sadədən mürəkkəbə doğru gedir. Bəli. Heç kim anadan gəlmə narkoman dünyaya gəlmir. Yəni, onlara müəyyən, belə deyək, siqaret aldəçiliyələri, müəyyən həmin o otlardan istifadə edirlər, sonra artıq ağır narkoman vəziyyətə gətirib çıxardır. İstəyərdim, siz təbliğatları, günümüzdə istər dövlət təbliğatlarını, istərsə də ictimaiyyət təbliğatlarını necə dəyərləndirirsiniz? Mən əslində çox zəif dəyərləndirirəm. Ona görə ki, mən görürəm, mən təcrübə toplamışam, nə cür bununla mübarizə aparırlar, eyni də böyük ölkələrdə. Ən aparıcı, yəni mübarizə aparan da, İndi Ukrayna təəssüflər olsun ki, dağıtdılar, yəni Allah köməkləri olsun, amma onların yəni salamat vaxtı Ukrayna, Rusiya, yəni orada belə bir prinsip var idi də. Qord biz narkotik, şəhər narkotiksi şəhər. Orada yəni polislə bir yerdə, yəni ucu biz necə o ideologiyanı qoymuşlar bir qırağa, hamı bir ələ vururdu. Bugünkü gündə bizə gəlir bizə bir mentalitet var. Mən bunu hansı başa düşürəm, mən bunu gözəl bilirəm, mən indi burada televiziyada bizi, yəni cəmiyyət baxır, mən buna açıq çıltaq danışa bilmirəm, amma mən bir şey deyə bilərəm ki, bizim maarifləndirmə çox zəifdir. Maarifləndirmə məktəblərdə olmalıdır. Anonim institutlarda olmalıdır. Yəni, çox necə, haqlısınız. Məsələn ki, mən özümdən götürəm. Mən öz payıma, mən indi kiməm ki, mən bir nəfərəm, mənim 6 nəfər komandam var da. Mən öz payıma, məsəl üçün, deyə bilərəm ki, hər bir hansı 5 dənə məktəbi biz öz həyat təcrübəmizdən bölüşsək, inansız kifayətdir. Yəni, mən sər üçün, mən çox yəni, vaxtıkən imkanlı olmuşam. Yəni, çox şükür edin, naşükürlük eləməm. Yəni, bunu nə gətirəm ki, buna nə pul tab gətirir, nə can tab gətirir. Biz gələk bugünkü gündə, yəni, hamı bilir ki, narkotik pisdir. Bunu bildik. Mən məqsədim odur ki, narkotikin pis olmaqdan danışmaq. Mənim məqsədim odur ki, sağalmağa yer var. Yəni, bizdə bağlanır. Mənə kapsullar tikilib, xariciləri aparıb, qanımı yolub, evdə qapalı şəraitdə saxlanıb, dəfələrlə anayı malicə olub, klinikalarda malicə olmuşum. Mənə heç də xeyir eləməyib. Necə başlamışdı Cəlil bəy? Haşidən kənar çıxın. Mən çox yekə baş, belə özümə güvənirdim. Evin tək oğlusuz? Hə, çox belə özümə güvənirdim. Gəldi, yəni ailənin üzərinə. Mən, yəni, doğru, mən təsadüfdən uşaqlı, məli uşağımdır. Doğru, Allah şahidir. Mən məliyə gələndə narkomanlar qaçırdı, yəni. Mən xoşlamırdım narkomanlar. Dedim ki, burada yanma, burada yanma, indi başqa şəkildə deyilir. Amma Rəbbimiz, Peyğəmbər əleyhissalam buyurub ki, qınamız, qınadığımız başımızı gəlməyən üçün dünyanın üçün. Mən o qədər qınadım, o qədər yandım, mən bunu xəstəlik kimi bilmirdim də. Mən dedim, kişisən, kişi belə şey eləyər. Gəldi başıma. Mən deyidim ki, necə oldu, necə gəldi başıma? Mən deyidim ki, bu nədir siz eləyirsiniz? Dadına baxmaq istəyirdim. Əvvəl yüngül narkotik. Organik. Əvvəl organik narkotikdən başladım. Organik narkotik, yəni bildiyimiz marihuana. İçki ilə o mənim üçün yəni belə idi də ki, bu normaldır yəni. Mən özümü özdəki onu heç məsələn narkotik kimi saymırdım. İfadə eləmirlər. Yəni daha doğrusu narkotik kimi özlərinə qərəmə vermirlər. Bəli, mən biz hətta belə deyirdik ki, Moskvişni, maşina, Arminin, Nyumushina,
anlaşan yeni narkotikdə. Yəni biz belə bir misalımız da öz aramızda. Sonradan yavaş-yavaş gördüm ki, bütün ətraf o gələn edirəm. Belə bir mühitdə idik ki, bu gözümüzün qabağında idi. Alış, veriş. Mən dedim ki, mən sizin kimi ola bilmərəm. Siz zəifsiniz, mən güclüyəm. Mən bunu istəyəndə eləyərəm, istəyəndə eləmərəm. Əvvəl-əvvəl də oradan da belə başladı. Mən 3 gündən bir, 1 həftədən bir, hansısa bir məclisdə azadda. Günlərin bir günü ayıldım ki, mən nişanlanmışam, 30 yaşım var və mən narkomanım. Təbii ki, mən o saat nişanı qaytardım, uca dərk eləyəndə nə var, nə yox. Kimsə bədbəxt eləməmək üçün. 100%. Yəni, mən başa düşdüm ki, mən uca uçurumdayım. Birinci dəfə zığa girdim, 14 gün anayı malicə oldum. Çıxan 2 saatdən sonra, mən istifadə eləyəndən sonra, 2 saatdən sonra. Hətta mənə çıxanda kapsol verdilər, Natrixon. Mən onu dilimin altında saxladım, çıxanda tüfürdüm. Mən bilirdim ki, o narkotikdən reaksiya girəndə pis reaksiya verir. Mən onu onun üçün vermişdilər. 2 saatdan sonra gəldim və çatdım, dedim ki, yaxşı, tamam, 14 gündə içəri çıxım. Bir dənə geyim şəhərdə, bir dənə çay içim gəlirəm. 2-ci saat mən kifayət elədi ki, mən istifadə edeyim. Yəni, ağlınıza qoymamışdınız onda hələ ki, sağalacam. Mən hələ bilirdim ki, bu bir söz necədir, açıq. Mən 14 gün orada qalacaq, mən nəsə qızıldan bir dənə dərman verəcəklər, evdəkilərin bir dənə rəqəm verəcək hansısa. Mən o qızıldan dərman atacaq, sağalacaq. Necə ki, əvvəl insan idim, belə çıxacaq. Mənim anamın bir sözü var idi, mən narkoman olanda. Dedi ki, bu mənim cəllimdir. Özü bir dənə sözü deyim ki, sizə, mən anada o sevginin qabağında o nifrəti... Yəni, mən o fərqi olur da məndə 4 gün, 5 gün özümü sıxırdım, evdə dözürdüm. Sonra onu dözə bilmirdim, qapıdan çıxdım. Mən o qapıdan çıxanda anamın baxışını görürdüm. Mən o nifrətli baxışı heç vaxt yadımdan çıxardım. Evə də gələndə deyirdi ki, öz otağından gedirdi, oturdu ki, bu mənim cəllimdir, mən səndən bir evdə oturdum. Mənim nəyim deyil? Cəllimdir, mənim adım cəllidir. Aa, cəllimdir. Ki, bu mənim cəllim, bu mənim övladımdir. Ona görə ki, narkomaniya insanın bütün müsbət Hər şey məhv edir, darmada lazımsız yalanlar danışırsan, adiyyatda olmayan, hamamda sən deyirsən, kuxuna dayan, nə bilim, lazım, sənə heç bir marağım da yoxdur, sən olursan yalançı, sənə nəfəsin yalanla gəlir. Reputasiyan, hörmətdən düşürsən. Bəli, sən bilməksən, mən açığı deyim ki, mən həmin zaman başı, mən belə deyim də, müharibə zamanı istədim ki, güyəm ki, özüm plan cızdım, yüngül yol tapdım da ki, gedib orada öləcəyim, deyəcəklər ki, oğlu şəhid oldu. Gəldim vayankamata, çatdım, girdim vayankamata, yasamam vayankamata. İnənən kəndə də o şəhər bilən, Bakıl kişi idi. Mənim bilən söz idi, o söz mənə çox tutdu. Mən gəldim kişi-kişi də, görəm ki, ön cəhbiyə, hətta yəni belə şirinliyi də təklif elədim ki, mən ön cəhbiyə görəm. Mən dedi ki, sən dedi, ölümü vaxt arırsan, orada ölümə hər oğlan qismət olmur. Sən ölümü Bakıda tapacaqsan, yeri çıx, get vaxtımızı alın, müharibə gedir ölkədə. Mən çıxdım maşına, oturdum, xoddadım, başladım ağlamağa. Ki, mən nə haldayam ki, bu dövlət heç məni ölməyə rəva bilmir. Mən bu təklif edəm ki, mənə göndər ora, bu heç məni ölməyə rəva bilmir. Nə psixoloji vəziyyətdə olsun. Mənə o belə toxumdu ki. Müharibə yəni kim 23-cü ildə? 44 gün müharibə. Yəni 3 il əvvəl. Bəs necə oldu sonradan? Sonradan gəldim anama dedim ki, yəni mən bunun yolunu bilirəm, bunun yolu reabilitasiyadır. Mən də 5 il bunun yolunu bilirdim. Prosto yayda qış deyirdim, qışda yay deyirdim. Mənə Rusiyada göndərmək istəyirdim, Krasnodarda vaxt göndərmək istəyirdim. Gedmirdim. Gəldim reabilitasiyaya, sözün düzü mənim üçün çox çətin oldu. Mənim üçün həyatımda, yəni mən avtoavariyaya düşmüşəm, mənim dostum rəhmətə gedib. Mən 10 ay Bakı İstintaq Təşkilatında, Kürdəxanada qalmışam, İstintaq altında. Mən o reabilitasiyada olan çətinliyi, halbuki yeməyi super, idman, belə villa, bağ, məni, mən başa düşdüm, rejim sıxırdı. Mən ona görə ki, bir ömür bu, öz başına yaşamışam. Mən orada yenidən yaşamağı öyrətdi. Mən dururdum, kravatımı yığma, mənim möcüzə gəlirdi. Mən orada yəni... Öz ehtiyaclarınızı, özünüzü ödəmək. Mən orada, məsəl üçün, qabzat yuduzdurdu. Yəni, nə mən yuduzdurdular? Mən belə bir vəziyyətdə edim ki, mənim növbəmdir, mən yumalıyam. Ay, sağ olun. Mən həmin məhsələnin də rəhbəri, Allah onun canı sağ eləsin, Kənandı. Onunla biz, yəni, 4 il bizim tanışdığımız olub. Mənə qarşı, yəni, o nemes kimi olub. Ona görə də Allah onun ömrünü uzun eləsin. Mənə keçəcək eləməyib. Yəni, qab yumasın, qab yuyacaqsan. Hər kəsə necə sevəcək? Yesilməsin, yesiləcəksən. Xəzər Rehabilitasiya Mərkəzini açmağa necə qərar verdiniz bəs? Mən sözünüzü gənlə, belə deyim də, mən öz işim gücüm vardı. Mən yəni, rəhbimə çox şükür ki, mən heç bir yəni ehtiyacım yoxdur. Maddi sıxıntınız olmadı. Normal oldu. Sadəcə olaraq, mən Rusiyayla əlaqədə, bir də Qazaxıstanla mərkəzlərlə əlaqədə idim. Mən oradan, yəni bir neçə nəfər dedi ki, yəni sən israf edirsən də, səndə potensial var, savad var, elm var,
imkan var oranı açmağa. Sən gərək onu... Və Azərbaycanda da tələbat var. Bəli, sən gərək onu açarsan da. Yəni, bugünkü gündə də Allaha çox şükür. Ora yığılan komanda, belə bir komanda yığılıb ki, yəni bizdə həqiqətən də yəni, dildə yox, yəni qardaşlıqdır da. Yəni. Toğrul bəy də konsultantınızdır, düzdürmü? Yəni orada dərslər keçirsiniz, düzdürmü Toğrul bəy? Tədris edir, bəli. Aha, asıllığı yəni... tədris edir. Yəni 12 addım proqramının yəni bizim reabilitasiyada yəni pasientlərə tədris edir. Əslində 12 addım proqramı çox insan bilmir. Nədir 12 addım proqramı? 12 addım... Olsun, mən deyim qısa. Hə, buyurun, de. 12 addım proqramı Amerikada anonim alkoqoliklardan götürülmüş bir proqramdır. Aha. Yəni Kaliforniyada bunlar birinci yerində olub, 56-cı ildə. Bizə gəlib, çıxıb təzəliyəcək. 56-cı ildə Amerikada olub, 2000-ci ildə Rusiyada olub, bizdə də 2020-dədir. Bu proqram nə cür işləyir? Burada yəni əslində hər şey Allaha bağlıdır. Yəni orada elə deyim də vüşi sila deyil, ilahi qüvvə. Mən isə onu yəni Rəbbimin yəni qədəri deyirəm də. Təbii. Orada yəni insanı öyrədir təmənasız nəyəsə verməyə kiməsə. Ona görə ki, həqiqətən də yalnız biz nəyəsə verəndə bizdə yer boşalır, biz nəsə yerini əldə edə bilirik. Yəni məsəl üçün bu Toğrulla Allah şahididir. Mərkəzdə yəni xəstələrimizlə işləyirik. Orada yəni belə bir şey var, proqab orada. O xəstə gəlir, onun narahat eləyir məqamlardan. İnanın ki, məqam çox narahat eləyir. Yəni 2 dənə, 3 dənə xəstədən sonra əməlli başlı insan yorğunluğu gəlir də özündən asılıdır. Hekayəni danışır, hər yəni çox belə vahiməli bir həyat hekayəsi var. Yəni heç kəs yəni demir ki, hələ getdim, hələ aldım, gəldim. Yəni vahiməli. Sözüm onda yox. Amma onunla belə simeldən çıxırsan. Nəbədi. O insanlar, məsələn ki, mənim bir dənə konsultantım var, Vüsal. O mənim xəstəm olub. Mən konsultant olanda işçi olanda digər mərkəzdə. O vaxt hələ təzə idi. O mənim xəstəm. Hə, o mənim mərkəzimdə idi. Başqa xəstə idi, dostlarımızın mərkəzi. Mən onun konsultant işləyirdim. O mənim xəstəm idi, mən onunla individual işləyirdim. Bugünkü gündə o uşaq 16-nı keçdi, 17-ci aydır ki, ayıqdır. Hər gün mən ona baxıram, inanın mənə, yəni mənim özümə bir motivasiya yaranır. Fəxr edir sizə. Yəni özümlə yox, yəni biz mən gəlir amma mən özümü mən düz başa düşürüz. Mən bir dənə şeyə sonsuz şükür edirəm ki, mənim Rəbbim, mənim və həmi doğru bizi vasitəsi seçib. Əslində bu əşya Allahın qədərindən. Əslində bu problemləri araşdıran bilən insanlar bilirlər ki, həmin o situasiyada, məsələn, biri var ki, mən belə deyə də o hissləri danışım, deyim. Deyəcəklər ki, sən nə bilirsən o ağrını, məsələn. Çünki mən o hissləri yaşamamışam, bilməyəcəm. Və yaxud da ki, o insana, məsələn, mən yanaşmağı da bacarmayacaq. Məsələn, ona mən necə yanaşım? Amma siz o işləri, belə deyə, o mərhələləri keçmişsiniz deyə, o psixoloji vəziyyəti keçmişsiniz deyə, o insanı hər birimizdən daha yaxşı biləcək. Hər gün bilirik hansı. Məsəl üçün, biz axşamdan bilirik ki, sabahları kim necə olacaq. Aha. O sabahları bilirik kim gələcək, deyəcək ki, uşağım üçün darıxıram, bilirəm kim gəlib deyəcək ki, kreditim var. Bu normaldır. Yəni, biz necə, biz uşa gələndə, biz bunu özümüz yaşamışıq deyənə, bizə bu, büyükü gündə də marifləndirmə gəlir deyənə, narkotikin pis olmağını biz hamımız bilirik. Əlbəttə. Mən marifləndirməni bir məqsədim var ki, yer var, harada sağala bilərsiniz. Yəni, yəni yeni qol, sonu demək yəni, deyil. Belə deyim də, bax, mən belə deyim. Hər bir Azərbaycan gəncindən, istəyir qız, istəyir oğlan, mən bir şey xahiş edirəm ki, düşünsün. Yəni, eləməmişdən qabaq düşünsün. Mən bunu bir dəfə demişəm. Narkotik istifadəsi bu qapı bir tərəfədir. Açılır, sonra bağlanmır. Onu bağlamaq alınmır. O şüşəni gələk qırıb keçəsin. Hər kəs də alınmır. Bəli, özə, yəni biz necə, bu tərgizməkdə zəiflərin yolu deyil. Yəni əgər bu Hasan da olsaydı, narkoman qalmazdı. Əlbəttə. Ona görə ki, heç bir narkoman narkoman olmaq istəmir. Düz. Düz. Mən istəyərdim ki, baxın, Toğrul bəy, günümüzdə səhərdən ta gecəyə qədər, hətta gecə də pasientlərinizə nəzarət edirsiniz, orada hansı ki, müalicə olan insanlara nəzarət edirsiniz. Hansı dərslər keçirir? Yəni, qrafikiniz necə tənzimlənir? Nələri eləyirsiniz həmin o pasientlərinizlə, insanlarla? Reabilitasiya gedən proses olur. Reabilitasiya gedən, yəni Xəzər reabilitasiya mərkəzi. Disiplindən başlayır da, birinci növbədə disiplindən başlayır. İlk gələn navicok deyilir, yeni gələndə, yəni pasient 15 gün ərzində ona qayğı göstərir. Yəni, ümumiyyətlə, reabilitasiya boyu ona qayğı göstərir onsuz da bir pasient kimi. Ancaq ilk 15 gün ona bir qayğı göstərir ki, o özünü yad hiss eləməsin. Yəni. O narkotik istifadəsi vaxtı, onun ətrafında olan dostlardan görmədiyi qayğını, görmədiyi etibarı, inamı, yəni görür həmin sağalan insanlardan, bizlərdən gördüyü üçün bizə etibar eləməyə başlayır, inanmağa başlayır. Müəyyən müddət keçdikdən sonra qrup terapiyalar olur. Disiplinlərdən başlayır. Disiplin, yəni
narkoman pis verdişlerin toplusunda o gətirib narkoman silah çıxardır bir insanı hər bir şeydə, yəni ailə de olsun, cəmiyyət olsun, ona nəzarət eləmir və pis verdişlerin toplusu gətirir bir insanı narkotika çıxardır, asılın ən pik həddinə gətirir çıxardır. Ondan sonra nə disiplinsiz olurlar narkomanlar, mən məsələn elə olmuşamdır, yəni öz təcrübəmdən deyim. Heç kimi düşünmürlər, ancaq özlərini düşünən olurlar. Egoist. Elə bilə egoist olurlar, yəni çox egoist olurlar. Yani bunların toplusu belə olduğu üçün ilk öncə disiplindən başlayır. Səhər yuxudan 8-də durmaq məsəl üçün. Artıq bunlar otomatik rejimə. Yuxudan durduqdan sonra oblivani olmaq məsəl üçün. Səhər idman eləmək, soyuq suyla oblivani ki, bədən şok olsun. Yani. Bunlar artıq bədəndə olan proseslər geçsin. Endorfin yani bədən başlasın. Bu yəni proqramın tərkibində programın tərkibindədir. Bəli, yəni instrumentlər də tutaq. Səhər idmanı eləməlidir razmikə. Yəni bu tədricən səhər yeməyin gedir, səhər yeməyindən sonra gündəlik düşüncədir məsələn. O kitab vasitəsilə tədris vəsaiti vasitəsilə oxuyurlar məsələn. Onlar gündəlik hisslərini bölüşürlər. Bir saat müddətində bu davam edəndən sonra gəlir qrup terapiyalar, müxtəlif qrup terapiyalar. Bu film terapiyası olur, leksiyalar olur. Film terapiyalar olur. Müəyyən yəni motivasiyonlu filmlər olur. Leksiyalar olur müxtəlif. Yəni sırf proqramla bağlı leksiyalar, yəni gücsüzlük, idarə olmazlıq, yəni bir çox leksiyalar vardı. Yəni o proses sadəcə olaraq o proses getdiysə onlara deyilir, yəni başa salınır, izah olunur, tədris olunur ki, onlar öz xəstələrini tanısınlar. Və sanki orada bir-birlərini daha da motivasiyaya. Bəli, ilk öncə onlar bilməlidirlər ki, onlar hisslərini tanımalıdırlar. Hisslərini tanımaqda müəyyən bir proses alır. Çox səhif bilmir ona hissini. Məsəl üçün, 6 ay reabilitasiya niyə deyilir? Yəni, mənim məsəl üçün 3 ay reabilitasiyada olduğum müddətdə mən deyirdim ki, 3 ay mənə kifayətdir. İnsan o qədər inkarda olur ki, məsəl üçün, elə bilirsən ki, sənə 1 ay, 2 ay kifayətdir. Mən ağrılarımdan çıxdım, vəssalam, hər şey əladır, mən gedəcəm. Amma yadıma salırdılar ki, mənim ki, sən həmişə nəyin yerdin? Mən həmişə cəhd eləyirdim atmağa və müxtəlif preparatlarla deyək. Mən bunu eləyirdim. Bir həftə, 10 gün keçdikdən sonra deyirdim, hər şey məndə yaxşıdır, yenə gedirdim. Yəni, mənim başımı aparıb çıxardırdı, yenə istifadəyə. Proqram mən onu izah eləməyə çalışır ki, bunu kontrol etmək heç vaxt mümkün olmayacaq. Sənin bir istifadən sənin üçün çoxdur. Bəs mən nəyə soruşmaq istəyirəm? Məsələn, elə insanlar var ki, deyir ki, məsələn, qısa müddət istifadə eləməyə başlamışam. Elə insan var ki, məsələn, 10 ildir istifadə edirəm. Biri var deyir, 3 aydır istifadə edirəm. Mən bir ay gəlirəm, gedim də bəs. Mən sizə belə deyim də. Təbii ki, istifadəçilərin arasında kateqoriyalar var. 3 dənə, yəni mən bildiyim tip var. Təzə istifadə edənlə köhnə istifadə edənin proqramı da fərqlidir. Terapiyası da fərqlidir. Bizdə yəni mən düz başa düşürüz. İndi doğru ümumi şəkildə dedi. Amma yanaşma individual olduğu üçün, bir hər bir xəstəyə uyğun, onun psixotipinə uyğun, onun terapiyasını qurur. Xəstə var ki, etibarın əsasında yəni onun müalicəsi qurulur. Xəstə var ki, onun hansısa başqa, yəni bu sadəcə olaraq qrup terapiya biz deyəndə, biz bilən şey bilməliyik ki, mən əgər desəklər bir cümlənə reabilitasiyanı təsvir eləyim, mən deyərdim ki, institutla əsgərliyin qarışırı. Mən istəyərdim Cəlil bəy, zənglərimiz var, bir maraqlı zəngimiz var. Cəlil bəy, o zəngi də qoşaq. İlham bəy, hər vaxt. Alo, salam. Əleyküm səlam. Sonra da salam verəm. Bir sual var idi ki, bu müddət neçə müddət ərzində, yəni tam müalicə almaq olar, ümumiyyətlə qarantiniz var yoxsa yox? Zəmanət verilirmi? Təşəkkürlər İlham bəy, xəttə izləyiciniz. Gözləmədə qalın, həkim mütəxəssisimiz cavablandıracaq. Qardaşına bağlı müraciət edirəm. Çox gözəl sualdır. Ən də tez-tez verilən sualdır. Mən zəmanət var. Amma zəmanət bizsiz necə var? Görürsünüz ki, tərcümlidir. Əgər verilən tövsiyələrə tam şəkildə riayət olunacaqsa, onda zəmanət var. Amma əgər o mənim yanımda kurs keçəcəksə, sonra gedib çayxanada 3 dənə narkomanla oturacaqsa, bir həftədən sonra gedib istifadə edəcək. Yəni sizin sözünüzə tabe olacaqsa. Mən sizə belə deyim də, var reabilitasiya var, reçilizasiya. Reçilizasiya insanı cəmiyyətə öyrəşdirməkdir. Yəni 6 ay o bizim yanımızda xəstə kimi qalandan sonra biz onu 6 ay smen şəklində 2 gün evə, 2 gün evə test verməklə biz onu cəmiyyətə öyrəşdiririk. Ona görə ki, siz başa düşdünüz. Bu reabilitasiya insanı belə deyəndə yenidən yaşamağı öyrətdiyi üçün balaca uşaq kimi olur. Bunu başlı-başdan buraxmaq olmaz. Məsəl üçün, bizdə məzunlar qrupu var. Bizim yəni reabilitasiyadan çıxan hər bir uşaq WhatsApp-da o qrupa əlavə olur. Onun gecə, gündüz nə sualı olsa, bizim bütün personal, şəxsi heyət və mən orada yox. Yəni, kimsə ayıqdır, kimsə simendədir. Olur oradakı, yəni elə-belə bir dənə nöqtə yazırlar, biz ucə bilirik ki, bu nəsə problemi var. Zəng vururuq, deyir ki, məsəl üçün,
Bibim oğlu gəlib, bibim oğlu da istifadə eləyəndə bilmirəm nə edim. Mən onu o telefonda başlayıram izah eləməyə ki, o nə edəsin. Deyirəm ilk öncə get məsəl üçün yoldaşın yanına. İndi hansı xəstələr necədir? Necə, mən onu izah eləyirəm. Deyirəm ki, dürüst ol, get yoldaşın yanına deyən ki, halın pisdir. Mənim yanımdan keçmə qırağa. Özün özünə etibar eləmə. Sən hələ yanı o potensialda dörsün. Bu ağ qara canavardır xanım insan içində. Ağ canavar. Hansı qalib gələcək? Bəli. Biz də 6 ay nə edirik? O qara canavarı zəncirə bağlayırıq, ağ canavara yem veririk. Sonra maldır. 12 addım proqramı 12 aydır. 4 fəsil. Asılı insan nəzarət altında 4 dənə fəsil yaşamalıdır. Mən ondan sonra bəli zamanət verir. Mən nə istəyərdim Cəlil bəy soruşum. Günümüzdə siz də təsdiqləyirsiniz ki, son artıq bir neçə ildir deyərdim də, son bir ildir, hətta 1-2 ildir ki, analoji reabilitasiya mərkəzləri kifayət qədər çoxdur. Biri məsələn villa təklif eləyir, biri müəyyən təkliflər eləyir, biri məsələn lüks şərait, biri jacuzzi, hər cür şərait olur ki, yəni təkib bizim yanımıza gəlin. Mən istəyərdim ki, nəyə görə izləyicilər, hal-hazırda asılılıqdan əziyyət çəkən izləyicilərimiz və yaxud da doğmaları, nəyə görə digər reabilitasiya mərkəzlərinə yox, məhz elə bizim Xəzər reabilitasiya mərkəzinə tutmadılar. Sadəcə olaraq bir də ona deyim ki, mən o mərkəzi açanda bir məqsəd qoymuşdum qabağımda ki, yəni inşallah ki lider olum. Yəni mən orada bugünkü gündə açıq qapı şəraiti olduğu üçün, yəni açıq mərkəz olduğu üçün heç bir motivasiyon deyil. Yəni məsəl üçün də məcbur saxlamaq yoxdur. Bəli. Bizdə psixoloji terapiya gedir. Bizdə heç bir işgəncə, nə bilim alçaltma, kiminsə əlin qolun bağlama bizdə belə şey yoxdur. Yəni məqsəd odur ki, məqsəd odur ki, nəticə olsun. Və bizi yaradan Allah'a çox şükür ki, nəticə, yəni biz mən düz başa düşürəm. Bax villa gözəldir, ev şərait, amma bu ikinci dərəcəli deyil. Düzdür, əlbəttə. Əsas lazımdır ki, insana ona lazım olan özünü müdafiə eləmək üçün üsullar öyrədilsin. Bu yəni belə məcuz başa düşür. Sələ bilmən bunu bir sözlə müqayisə edirəm. Qaranlıq bir küçədə yaşayan, bir xuliqanlar küçədə yaşayan bir hansısa oğlanı dalaşmağa öyrədirsən. Ona görə ki, məndən soruşanda sənin ən çətin xəstəyin kimdir? Mən deyirəm özüm. İnsanın ən çətin rəqibi özüdür. Ona görə ki, özünə rəqabət aparmaq, özünə qarşı dürüst olmaq. Daha yəni, çətindir. Çox çətindir. Həqiqətən də bugünkü mövzumuz hardan gəldi, necə keçdi? Ümumiyyətlə, suallarımız qaldı bir kənarda. Özümə maraqlanan sualları, izləyicilərə maraqlanan sualları səsləndirdim. Ssenari qaldı bir kənarda, özümüz danışdıq həqiqətən. Amma efir çox maraqlı keçdi sayənizdə. Dəyərli izləyicilərimizə qeyd eləmək istəyirəm ki, canlı yayıma qoşulmaq istəyirsə, qoşula bilməyən izləyicilərimiz qeyd olunan 099-267-79-79 nömrələri məhz elə Xəzər Reabilitasiya Mərkəzinin əlaqə nömrələridir ki, istər narkomaniya, istər alkoqolizm və yaxud da iqromaniya və digər belə deyək, asılılıqlardan, vərdişlərdən əziyyət çəkən izləyicilər rahatlıqla müraciət edə bilərlər. Qeyd edelim ki, bugün bizim qonaqlarımız Xəzər Reabilitasiya Mərkəzinin təsisçi rəhbəri Cəlil Babayev və konsultantımız Toğrul Fərzəliyev studiyamızın qonaqları. Çox təşəkkür edirəm sizlərə. Çox sağ olun. Və siz də dəyərli izləyicilərimiz özünüzdən, sağlamlığınızdan və sözsüz ki, psixologiyanızdan müğayət olun. Hər zaman da sağlam qalın. Hər gün də bizi izləməyi unutmayın. Xudafiz.